Revşan Caniyev, Azerbaycan yeraltı dünyasının en çok tanınan ve korkulan isimlerindendi. Revşan Caniyev 1975. yıl yanvarın 27'sinde Lənkəran şəhərində anadan olub. 92. yıl mayın 21'inde atası Rafiq Caniyev avtomat silahdan açılan ateşler nəticəsində qətlə yetirilir. 96. ildə məhkəmədə Revşan iclas salına gizli yolla keçirdiyi tapancanı çıxararaq ona 4 dəfə ateş açıb. Rusiya, Ukrayna və bəzi Avropa ölkələrində nüfuz dairəsini genişləndirir. 2003-cü ildə kriminal aləmdə məşhur olan Mir Seymur Abdullayev ona qanuni oğru adını verir. Rövşən Caniyev Interpol xətti ilə 2 dəfə axtarışa verilir. 18 avqust 2016-cı il Azərbaycanlı qanuni oğru Beşiktaş bölgəsində naməlum 2 nəfər onu ateşə tutublar. Caniyev başından aldığı güllə yarasından xəstəxanada vəfat edir. Onu avqustun 19-unda Lənkəran şəhərində atasının yanında dəfn ediblər.